Sumqayıtda Tağıyev qəsəbəsində 19 sayılı məktəbdə az yaşlının idman zalında məşqçi tərəfindən döyülərək öldürülməsi xəbəri 2 gündə ölkənin gündəmini silkələyib. Ekranda gördüyünüz şəxs 7 yaşlı Fəriddir. Valideynləri onu daha da sağlam olması, uğur qazanması üçün idman məşqlərinə yazdırmışdı. Amma az yaşlı idman müəlliminin vəhşiliyinin, idmanla zorakılığı ayıra bilməməsinin qurbanı oldu. Videoda idmançı Mehman Xəlilov sambo məşqləri zamanı 7 yaşlı Fəridə qarşı amansız hərəkətlər edir, uşaq ayağa qalxa bilməyəcək vəziyyətdə olsa belə, müəllim qəddarcasına uşağa məşqə davam etməsi üçün təzyiq göstərir. Uşağın ağır zədə almağına laqeyd yanaşır. Vəziyyəti kritik həddə çatan az yaşlı Sumqayıt şəhər uşaq xəstəxanasına çatdırılsa da, orada vəfat edir. Az yaşlıya zorakılıq göstərən Mehman Xəlilov 2019-cu ildə Minskdə keçirilən 2-ci Avropa oyunlarında sambo idman növü üzrə bürünc medal qazanıb. O, həmçinin digər yerli və beynəlxalq yarışlarda da yüksək nəticələr göstərib. Bir müddət Mehman Xəlilovla birlikdə çalışan sambo idman növü üzrə Avropa çempionu Cavidan Qarayev deyir ki, valideynlər övladlarını idman məşqlərinə qoyarkən müəllimi araşdırmırlar. Yəni, valideynlər hamısı elə bir zamana dəyişib, amma yaxın yer axtarır, misal üçün. İstəyir ki, evin altında olsun. Ola bilər, evin altında müəllim yaxşıdır, peşəkardır. Təbii ki, burada problem yoxdur. Amma bizdən valideyn zəng gəlir, mən özümdən götürüm də. Mən Əcəmdə məşq keçirəm, Memar Əcəm metrosu yaxınlığında. Elmər Akademiyasından, metrosun yaxınlığından valideyn zəng vurub ki, uşağımız Sinyanca qoymaq istəyir. Deyirəm ki, yazdıra bilərsiniz, problem yoxdur, buyurun. Deyir, biraz uzaq deyir. Burada olsaydınız, misal üçün, yəni, sizə yazdırardım uşaq. Hal-hazırda, yəni, mən idman içindəyik də, yəni, 80% valideyn yanı araşdırmır. Valideyn, müəllim kimdir, nəticədə güləşən olubmu, bu haranı bitiribmi, falan. Yəni, tək evin yanında olsun, valideyn də rahatçılıq üçün uşaqların hara gəldi, yəni, belə pismasını yazdırırlar. Tək evin yanında olsun. Belə deyim də, hər adam, yəni, zal aça bilər. Yəni, belə bir qanun yoxdur ki, yəni, sən işləyənmərsən, falan. Bəli, lisensiya, yəni, kim necə gəldi, yəni, binanın altına yer götürdü, falan, işlə açdı. Məlum videonu yəqin ki, siz də görmüsünüz, siz də izləmişsiniz. Həmin şəxs sizlə uzun müddət bir yerdə işləyib. Təbii ki, yəni, biz bir yerdə güləşmişik, yəni, mən də sambo güləşmişəm, Mehman da sambo güləşib. Yəni, bu belə uşaq deyil idi, yəni, biz o videonu görürsək, şoka düşdük. Təbii ki, orada qəsdən olunan bir şey deyil, yəni bu 100% kimi, yəni. Amma bu ehtiyatsızlıqdan, yəni təbii ki, yəni bu bir mənalı qarşılanmır, çünki uşağın o saçından tutub sonra falan sirkələmək. Məlum hadisədən sonra bəzi valideynlər uşaqlarını idman məşqlərinə göndərməyə çəkinirlər. Uşaqları idmana qoymamışdan əvvəl, məncə hər bir valideyn birinci müəllimi maraqlamalıdır ki, necə bir müəllimidir, psixoloji durumunu, əslində ən çox vacib olan məqam odur, psixoloji durumu hər bir müəllimin olmalıdır ki, sağlamdırsa, uşaqlarla özünü aparmaq. Məncə, birinci müəllimin özünü araşdırmaq lazımdır, sonradan uşağını etibar eləmək olar, ya olmaz. Bu vəziyyətə baxanda adam hezicəsini çəkinir qoymağa da. Məşğul olmuşam əvvəl, idmanla, cüda ilə məşğul olmuşam ki, yəni, valideyn əvvəlcədən yaxın ki, məşğul olmalıdır, özü də xəbərdar olmalıdır, yəni, müəllimlə əlaqəsi olmalıdır, nətərsə. Yəni, təbii ki, mən də eşidəndə pis oldum o xəbəri. Amma nə olar ki, Allah rəhmət eləsin uşağı. Video boyu məşqçi az yaşlının halının pisləşməsini, müvazinətini saxlaya bilməməsini görə-görə onun saçından tutur, itəliyir, məşqə davam etmək üçün zorakılıq göstərir. Həmin an, kənardakılar sadəcə bu duruma seyirçi qalırlar. Psixoloq Gülər Məmmədova deyir ki, belə faciələrin yaşanmaması üçün məşqçilərin psixoloji durumu nəzərdən keçirilməlidir. Hansı idmançı əzmkarlığıdır, cəsarətidir, hansı güc nümayişkarlığıdır bu, hansı, mən deyərdim ki, kişilik simptomudur ki, o müəllimə heç olmasa arxadan gəlib zərbə vurmur, ona acıqlanmır, ona bir fikir bildirmir ki, o uşaq yıxılır axı. Hamı orada səssiz deyənir. Bax, ən acınacaqlı durum da ilk o uşağın, həqiqətən də təəssüf edirəm ki, o uşağın halını nəzərə almayıb da ona o cür məşəqqətli bir əziyyət vermək. Bir də ki, ümumiyyətlə bütün məşqçilərin ilk öncə psixoloji durumu korreksiya olunmalıdır, nəzərdən keçirməlidir ki, idmançılar həqiqətən də bu idmanı təmsil edib, idmanı öyrətmək istəyirlər, yoxsa güc tədbiq edib özlərini hələ təsdiq etməyən bir insan olaraq az yaşlılara özlərini təsdiq etmək istəyirlər, özlərini tanıtmaq istəyirlər. Milli Məclisin deputatı Ülvi Quliyev isə bildirdi ki, idman zallarında müşahidə kameraları quraşdırılmalı, məşqçilərə dərs keçmələri üçün sertifikat verilməlidir.
Bu cür hadiselerin olmaması için çok vacibdir ki, istər idman yarışları keçirilən zallarda, istərsə məşq keçirilən məşq zallarında kameraların quraşdırılması düşünülən bugünkü gün için çok vacib bir tələbdir, məsələdir və kameraların olması əmali üzvlərinin, valideynlərin bu prosesleri, istər yarışda, istər məşq proseslerini izləməsi bu cür hadiselerin karşısına alınmasında böyük rol oynaya bilər. Sosial lisensiya alınmalıdır. İdman Akademiyası və federasiyaların birgə təşkil elədiyi və digər mütəxəssislərin təşkil elədiyi komissiya bu məşqçilərin fəaliyyətinə, hakimlərin fəaliyyətinə qiymət verib onları sertifikasiyadan keçirtməlidirlər. Və düşünürəm, sertifikasiyadan keçiriləndə bu cür hadisələr göstərir ki, narkoloji və psixoloji dispanserlərdən də rəy alınması çox vacib məsələdir. Bunlar da olsa bu hadisələrin baş verməsi məsələlərin qarşısı düşünürəm ki, alına bilər. Demək olar ki, hər bir orta məktəbin qarşısında karate, judo məşqləri keçirilir kimi elanlara rast gəlirik. Sual yaranır. Təhsil Nazirliyi məktəblərin idman zallarında bu kimi məşqlərin keçirilməsinə icazə verirmi? Bu sualı quruma ünvanladıq. Cavabında isə bildirdilər ki, uşaqların dərsdən kənar idman və yaradıcılıq üzrə maraq və bacarıqlarının aşkar edilməsi üçün ümumi təhsil müəssisələrində dəstək mexanizmi həyata keçirilir. Bu cavabdan sonra aydın oldu ki, orta məktəblərdəki idman zallarında məşqçilərin dərs keçməsinə icazə var. Bəs bu məşqlər hansı mexanizmlə həyata keçirilir? Bax, bu məchuldur. Bunu bir təhsil nazirliyi bilir, bir də məşqçilər. İdman zallarında müşahidə kameraları olsaydı, o məşqçi psixoloji testdən keçsəydi, lazımi qurumlar tərəfindən sertifikatlaşdırılma aparılsaydı, zaldakı şəxslər laqeydliyi göstərməsəydi, indi 7 yaşlı Fərid bəlkə də həyatda olacaqdı. Nəyinsə qaydalar çərçivəsində həyata keçirilməsi üçün mütləq kimisə qurbanımı verməliyik.